abunə ol. Daşkəsən rayonunda işləmək adı ilə evdən çıxan 45 yaşlı kişi itkin düşüb. Oxuazın məlumatına görə, rayonun Tapan kənd sakini 1974-cü il təvəllüdlü Bağurov Rövşən İlyasoğlu bir həftə əvvəl evdən işləmək adı ilə çıxıb və bir daha geri qayıtmayıb. Bu barədə Daşkəsən rayon polis şöbəsinə onun həyat yoldaşı Südabə Abbasova ərizə ilə müraciət edib. Faktla bağlı araşdırma aparılır.